Azərbaycan Respublikası Prezident Administrasiyasının Siyasi Partiyalar və Qanvericilik Hökuməti ilə Əlaqələr Şöbəsinin müdiri Ədalətveliyev Azərbaycan dövlətçiliyinin islahatlar və zəfər mərhələsi adlıq məqalə yazıb Azərbaycanın müstəqilliyini bərpa etməsindən 29 il ötür. Təəssüf ki, müstəqilliyimizin ilk illəri Azərbaycanda faktiki hakimiyyətsizlik, iqtidarla xalq arasında ən ümüdə milli hədəflər naminə vəhdət və həmrəyliyin olmaması, hakimiyyət toxluğunda mübarizə şəraitində keçmiş. Ölkənin maddi, mənəvi iqtisadi resursları dağıdılmışdı. Belə bir vəziyyət Azərbaycanın ərazi itkilərinə səbəb olub. Dövlətimiz vətəndaş müharibəti təhlükəsi ilə üz-üzə qalmışdı. Vətən tarixinə şanlı qurtuluş səhifəsi kimi yazılmış 1993-cü ildən etibarən Ümummilli lider Heydər Əliyev Azərbaycanı fəlakətdən xilas etmək missiyasına və dünya düzənində müasir dövlətçiliyimizin quruculuğuna başlayıb. Ulu öndərin başladığı quruculuq, inkişaf, beynəlxalq birliyə açılma, ümummilliq hədəflər naminə cəmiyyətin bütün sosial və siyasi kəsimlərini əhatə edən hərəkət kursu onun siyasi varisi 2003-cü ilin oktyabrında Azərbaycan Respublikasının prezidenti seçilmiş İlham Əliyev tərəfindən uğurla davam etdirildi. İqtisadiyyata 250 milyard dollar investisiya qoyuldu. Ölkənin iqtisadi potensialı bir neçə dəfə böyüdü. Valyuta ehtiyatları 50 milyard dollara çatdırıldı. Yoxsulluq və işsizlik minimum səviyyəyə endirildi. 2 milyona yaxın yeni iş yeri açıldı. Əmək haqqı və pensiyalar dəfələrlə artırıldı. Biznes mühitinin yaxşılaşdırılması üçün ardıcıl tədbirlər həyata keçirildi. Cazibəli şərtlərlə sahibkarlara verilən kreditlərin məbləği 2 milyard manatı ötdü. Azərbaycan dünyada müsbət imicə malik olan etibarlı tərəfdaş kimi tanınır. Bunun ən bariz nümunəsi Azərbaycanın 155 ölkənin dəstəyi ilə BMT Təhlükəsiz Şurasına qeyri-daimi üz seçilməsi idi. Azərbaycan bu gün iki nüfuzlu beynəlxalq təşkilata, Qoşulma Mərhələqatına və türk dili dövlətlərinin əməkdaşlıq şurasına rəhbərlik edir. Ölkədə aparılan modernləşdirmə və burcudluq işlərində Azərbaycanın birinci vitse-prezidenti, Heydər Əliyev fondunun rəhbəri birinci xan Mehriban Əliyevanın xüsusi rolu var. Məhərman xanımın 2004-cü ildən rəhbərlik etdiyi Cənubi Qafqazın ən böyük qeyri-hökumət təşkilatı olan Heydər Əliyev Fondu milli mənəvi dəyərlərin, multikulturalizm anlayışımızın, mədəni irsimizin qorunmasında və dünyada təbliğində mühüm rol oynamış elm, təhsil, mədəniyyət, səhiyyə və idmanın inkişafına töhfə verən bir sıra böyük layihələri həyata keçirmişdir. Prezidentin tapşırığı ilə şöbənin rəhbərliyi cari il fevralın 17-sindən martın 12-sinədək 55 siyasi partiyanın fəaliyyətində olan 43 sədrdən 38-i ilə eləcə də bir çox tanınmış siyasi xadimlə görüşlər keçirmişdir. Şuşanın çıxaldan azad olunması münasibəti ilə 50 siyasi partiya Prezident Müzzəffər Ali başkomandanı təbrik edərək bu qələbəni illərlə yürdürülmüş müdriklik siyasətinin, siyasi uzaqgörənliyin, iqtisadi islahatların, xalqın iqtidara göstərdiyi yüksək etimadın, xalq-dövlət vəhdətinin ən ali təcəssümü olduğunu bildirmişlər. Dövlət başçısı göstərişi ilə koronavirusun yayılmasının qarşısını almaq məqsədi ilə çebik və vacib qabaqlayıcı tədbirlər görülüb. Nazirlər kabineti yanında operativ qərargah yaradılıb. Vaxtında sosial təcrid tədbirləri eləcə də xüsusi karantin rejimi tətbiq edilib. Müasir modul tipli 11 xəstəxana və 2 hospitall, 2 tibbi maska fabriki istifadəyə verilib. Təsadüf etdi ki, Ümumdünya Səhiyyə Təşkilatı bu mübarizədə Azərbaycanı nümunəvi ölk adlandırıb. Sentyabrın son aylarında Müzzəffər Ali başkomandan İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan ordusunda ədalətin bərpo olması üçün müqəddəs tarixi savaşa başlayıb. Ordumuzun şanlı zəfərlərində Prezident İlham Əliyevin ali başkomandan qətiyyəti ilə bərabər əsrlə böyük dövlət xadiminə strateji təfəkkürlü siyasətçiyə xas müdrik qərarların hündürlüyindədir. Vaxtilə Xan Cümhuriyyətinə aid olunması, Bakının ixlas edilməsi ilə tarix səhnəsində yeni bir siyasi etnos kimi daxil olmuşduqsa, müzəffər ali başkomandan İlham Əliyevin rəhbərliyi ilə qazandığımız qələbələr ümumi liderin dediyi "Gün gələcək, Azərbaycan dünyaya günəş kimi doğacaq" sözlərini həyata keçirdib. Azərbaycan Respublikası Prezidenti Administrasiyasının siyasi partiyalar və qanunvericilik hakimiyyəti ilə əlaqələr şöbəsinin müdiri Ədalət Vəliyev yazını Azərbaycan Prezidentinin Respublikanın günu münasibətilə çıxışında səsləndirdiyi, bu gün hər bir Azərbaycanlı altında imza atmağa hazır olduğu fikirləri ilə bitirib. Azərbaycan heç vaxt indiki qədər güclü olmayıb. Biz öz taleyimizin sahibiyik. Biz müstəqil ölkəyik. Biz azad xalqıq. Biz dünya miqyasında öz layiqli yerimizi tutmuşuq və bundan sonra da müstəqillik inkişaf yolə gedəcək. Azərbaycan Respublikasının prezidenti Müzzəffər Əliyev baş komandan İlham Əliyev rəhbərliyi ilə bu yolda hər birimizə yeni uğurlar arzulayıram.